Biz savaş durumundayıq, özü də savaşı uduzuruq. Şimali İtaliya xəstəxanalarında çoxlu xəstə var və həkimlər gərgin rejimdə işləyir. Həkimlər işləyir ki, xəstələrin durumu pisləşməsin. Onlar ölməsinlər. Palatalar xəstələrlə dolu olduğundan yeni gətirilənləri reanimasiyalara yerləşdirirlər. Gətirilən adamların durumu çox pisdir. Pandemiya nəzarətdən çıxıb, xəstələr boğulur və havanı göydə tutmağa çalışırlar. Gördüyünüz bu balonlar havanın təzyiqini balanslaşdırmaq üçündür. Heç kim bunu gözləmirdi və düşünmürdü ki, bu qədər insanı qısa zaman kəsiyində müalicə etməli olacaqlar. Bu qrip deyil, xroniki pnevmoniyadır. Bu xəstəlik gündə yüzlərlə adamı öldürür. Burada 15 nəfər var. Həkimlər deyir, onlar heç vaxt belə bir şey görməyiblər. Onlar başqa ölkələrə, xüsusilə İngiltərəyə xəbərdarlıq edir və deyirlər ki, siz də bu vəziyyətə düşəcəksiniz. Adamlar bunun qrip olduğunu düşünür, belədirmi? Yox, bu tamam başqa bir şeydir. Daha çox pneumoniyadır və özü də kəskin pneumoniyadır. Biz hər gün 50-60 pasiyent müayinə edirik. Onların əksəriyyətinin oksigenə ehtiyacı var. Bu səbəbdən biz reanimasiya otaqlarında və bütövlükdə xəstəxanalarımızda dəyişikliklər edirik. Biz bu işi gərgin şəraitdə görürük. Bu, Bergamonun bir əyalətinə baş verir. Bu, Avropanın ən inkişaf etmiş və ən çox zərbə almış hospitallarından biridir. Onun yerləşdiyi şəhər episentrun mərkəzindədir. Gördüyünüz bu otaq palata deyil, adi gözləmə otağıdır. Hospitalın həkimləri hamını onların düşdüyü duruma diqqət etməyə çağırır. Əks halda onlar deyir ki, bizim durumumuza düşəcəksiniz. Ölkənizin sərhədlərini bağlayın ki, bu cür vəziyyət yaranmasın. Bunu idarə etmək çox çətindir. Siz hazır ki, durumu necə dəyərləndirirsiniz? Adi hallarda adamlar kritik durumda olur və anlayıram ki, hər hansı müalicə almasalar ölə bilərlər. Və mən onlara kömək etməyə çalışıram. İndi isə elə durumdayam ki, sanki edəcəyimin yetərli olmadığını bu başdan dərk edirəm. Amma biz nə bacarırıqsa edirik. Lakin bu kifayət deyil. Biz test edirik ki, koronavirusu təyin edək. Dünya səhiyyə sistemlərinin üzləşdiyi əsas problem ondan ibarətdir ki, infeksiyanın yayılma sürəti kəskin artır. Odur ki, resurslar birdən bir neçə xəstəxanalar arasında bölünməli olur. İtaliya çoxlu testlər qoyur. Minlərlə sınaqlar keçirilir. Sağalanlar da var. Amma ölənlərin sayı da az deyil. Ya yaşayıb sağalmalısan, ya da ölməlisən. Bergamo həkimləri istəyir ki, biz bunu sadəcə görək. Durum fövqəladə vəziyyətə bənziyir. Və indiyə kimi bunu heç kim yaşamayıb. Sadəcə bilməliyik. Bilməliyik ki, hamımız buna hazır olmalıyıq. Bergamo.